Efirdə Yuxana verilişidir. Bugünkü mövzumuz qadın problemi, qadınlara qarşı zorakılıq və bu ətrafda müzakirələr olacaq. Veriliş Böyük Britaniya səfirliyinin maliyyə dəstəyi həyata keçirilən layihə çərçivəsində hazırlanıb. Bugünkü qonağımız Qadın Krizis Mərkəzinin rəhbəri Mətanət Əzizovadır. Verilişimizə xoş gəlmişsiniz Mətanət Çox xanım. Sağ olun. Elə mövzumuza uyğun olaraq bu yolda davam edək. Qadın zorakılığı. Qadın zorakılığı Azərbaycanda ilbəil artır və belə deyək, daha da intensivləşir və hətta daha da aqressivləşir bu problem. Bunun səbəbi nədir? Sizin təşkilat bunun səbəbi kimi nə problemlər aşkar edib? Həqiqətən də bugün qadın zorakılığı problemi Azərbaycan üçün çox böyük bir problemdir. Və bunu beynəlxalq təşkilatlar da qeyd edir və yerli qeyri-hökumət təşkilatları da öz hesabatlarında qeyd edirlər ki, bugün Azərbaycan qadını daha çox ailə çərçivəsində, ailədə şiddətə məruz qalır, zorakılığa məruz qalır. Və ona görə də artıq bir neçə beynəlxalq təşkilatlar da Azərbaycan hökumətə, belə deyək, öz hesabatlarını da qeyd eləmişdilər ki, Azərbaycan hökuməti artıq bir neçə belə hüquqi tərəfdən, hüquqi bazanı tərəfdən deməli addım atmalıdır və bu problemi həll etmək üçün ciddi bir addımlar olmalıdır. Ona görə ki, son dövrlərdə özümüzdə biz artıq görürük ki, deməli biz döyülməkdən, yəni fiziki zorakılıqdan yox, psixoloji zorakılıqdan yox. Yəni qadınlar baltalanır bu gün. Daha çox bəli, ailə deməli çərçivəsində ölümlərdən söhbət gedir. Artıq ailədə qadın özünü təhlükəsiz deməli təmin etmir və buna görə də yerli qeyri-hökumət təşkilatları müxtəlif layihə çərçivələrində çalışırlar ki, bu problemi həll etsinlər. Hansı formada? Məsələn, monitorinqin keçirilməsidir ki, hesabatlar hazırlansın, Azərbaycan hökumətinə təqdim edilir və orada real situasiyanı qeyd edirlər. Müxtəlif maarifləndirmə kampaniyaları keçirdirlər ki, bu problem haqqında ki, insanlar bilsinlər ki, bu həqiqətən də qadınların hüquqlarının pozulması deməkdir və çox ciddi bir hüquq pozuntusudur və ümumiyyətlə, bütün dünyada bu problemə çox ciddi bir diqqət yetirirlər. Və bir də ki, hüquqi məsləhətlər, yaxud da ki, psixoloji, tibbi məsləhətlər verirlər, yardımlar göstərirlər ki, qadına, əgər bu zorakılığa məruz qalıbsa, ailə zorakılığının qurbanıdırsa, bu qadına köməklik etmək. Bəs bu qadınlar bunu bilir, amma yəni kriminal verilişlərinə baxırıq, qadın həyat yoldaşını qətlə yetirir və gedir ömrünün qalan hissəsini həbsxanada keçirir. Sizcə bunun maarifləndirmənin az olmasının buna bir təsiri var mı? Yəni bu qadınlar bilmirlər kimə müraciət eləsinlər, bu problemlərin necə can yaxasını qurtarsın və son məqamda artıq cinayət törətməyə yol tutur, üst tutur. Bunun səbəbi kimi olar? Maarifləndirmə ümumiyyətlə hər belə deyək, demək olar ki, hər gün keçirilməlidir, amma burada səbəb maarifləndirmə deyil. Çünki elə qadınlar var ki, hüququnu çox gözəl də bilirlər. Qanunvericilik bazasında çox gözəl bilirlər, amma özləri də ailə zorakılığının qurbanı ola bilərlər. Deməli, problem maarifləndirmədə yox. Özünü qoruma vasitələrin bugün Azərbaycanda olmamasıdır. Baxmayaraq ki, məsələn, 2010-cu ildə ailə zorakılığını haqqında deməli, qanun qəbul edilmişdi, amma bugün bu qanun bəlkə biraz köpüz səslənəcək bir kağız parçasıdır ki, onu nə qeyri-hökumət təşkilatları, nə polis özləri, nə vəkillər istifadə edə bilmirlər. Yəni, bu o qanunlardandır ki, bugün masa üzərində qalır və istifadə etmək mümkün deyil. Yəni, bugün daha çox qadın hüquqlarını ailədə təmin etməkdən ötürü. Əgər biz istəyirik ki, bugün qadınlarımız, uşaqlarımız ailədə ölməsinlər, zorlanmasınlar, deməli, hüquqi bazanı möhkəmləndirməliyik, hüquq tərəfdən bir vasitələrimiz olmalıdır ki, bu qadınları qoruyaq. Əgər, məsələn, bir neçə il bundan əvvəl biz, əgər qadın döyülürdüsə, polisə müraciət edirdi və cinayət işi qaldırılırdı. Döyməni də götürdülər. İndi döymə də artıq inzibati bir cəzadır. Yəni, kişi qadını evdə döyüdüsə, məhkəməyə iş getdisə, cərimə ödəyir və yenidən o ailəyə qayıdır. Və gəlir təzən qadın daha və iki qat artıq döyəcək və bəlkə də öldürəcək.
Və belə deyək ki, insan nə cəzasını hiss eləmədi, hiss eləmədi ki, qanun qarşısında o cavab verdi, hiss eləmədi ki, mən qanunları bozmuşam. Amma qadın artıq, belə deyək ki, cərimə ödəyəndən sonra kişi yenidən evə qayıdır, qadın artıq 10 dəfə fikirləşəcək, yəni mən məhkəməyə yaxud da ki, polisə müraciət edimmi, yoxsa yox. Və bu haqda, məsələn, deputatlarımızla görüşlərdə mən bunu qeyd eləmişəm, qadın, uşaq və ailə problemləri üzrə komitə nümayəndələri qeyd eləmişdik ki, mütləq bugün maarifləndirmə kampaniyalarının əlavə, hansısa bir xidmət kampaniyalardan əlavələr bizim qanunvericilik bazası mütləq möhkəmləndirməlidir və orada artıq maddələr əlavə olunmalıdır ki, orada sərt bir maddələr olmalıdır. Hər bir insan bilməlidir ki, əgər mən ailəndə əlimi qaldırsam, hansısa bir ailə üzvümü hüququnu pozsam, deməli ciddi bir mənə qarşı bir cəza olacaq. Onda Mətənət xanım belə deyək də, siz düşünürsünüz ki, bununla bağlı xüsusi məsuliyyət olmalıdır cinayət qanunu. Məsələn, cinayət qanunu vecində var həm yüngül xəsarət bədənə, həm ağır, həm az ağır. Yəni düşünürsünüz ki, bu tamam başqa bir maddə, məsələn, ailə zorakılığı törətmə və ya belə bir maddə olsun. Mütləq. Yəni, sırf bu işlərlə bağlı. Mütləq. Məsuliyyəti də ağır olsun. Mütləq. Çünki, məsələn, insan alverindən götürək də. Belə baxanda insan alverinə aid hardasa maddələr tapmaq mümkün olardı. Məsələn, cinsi istismar, əmək istismarı. Amma orada, belə deyək ki, cəza çox da ona uyğun adekvat deyildi. Adekvat deyildi. Amma artıq əlavə insan alverinə aid maddə əlavə olundu. O deməli açıqlanması da verildi və artıq insan bilir ki, mən insan alveri cinayəti törətsəm, orada çox ciddi bir cəzalar var orada. Yəni, hansı bir cərimə ilə nəticələnən hansı bir cəzalar olmayacaq. Ona görə də biz müxtəlif ölkələrin praktikasından götürməliyik və cinayət məcəlləsinə xüsusi bir maddə əlavə etməliyik ailə zorakılığına aid və orada artıq cəzalar da, belə deyək, cərimə ilə yox, insan öz üzərində hiss eləməlidir ki, mən bu addımı attımsa, bu hüququ pozdumsa, deməli, ciddi də qanun qarşısında mən cavab verməli olacağım. Amma əgər insan məsuliyyəti hiss etmirsə, istər-istəməz bugün bir şillə, sabah bir təpik, üçüncü gün isə bıçaqlama olacaq və ölümlə nəticələnən bir ailə zorakılığının bir nümunəsi olacaq bizim üçün. Aydın. Və sizin təşkilata müraciət edənlər necə? Sayın təxminən necə, nə qədər insan sizə müraciət edir bu? Adətən deməli biz 10 ildir çalışırıq bu mövzu üzərində, bu problem üzərində. Ümumiyyətlə, məsələn, biz 2001-ci ildə açılmışıq, amma 2006-cı ildə artıq bir çağırış oldu kütləvi informasiya vasitəsilə ki, ailə zorakılığı problemi çox ciddi bir problemə çevrilir və 2006-cı ili biz elan eləmişdik ailə zorakılığına qarşı mübarizə ili. Və o vaxt artıq, məsələn, biz danışırdıq, döyülməklərdən daha çox danışırdıq. Amma bilmirdik ki, yəni belə bir zaman gələcək və ölümlərdən biz danışacaq. Baxmayaraq ki, elə o vaxtların biz artıq deyirdik ki, əgər bugün təpik varsa, sabah ölüm olacaq. Və həqiqətən də zaman gəldi, 2013-cü il biz ölümlərdən danışırıq, döyülməkdən yox. Çünki döyülmə artıq bir normaya çevrilmiş, adiləşən bir addım oldu və ölümlərdən danışırıq. Belə də 2006-cı ildə əgər biz danışırdıq ki, ailədə uşaqlar zorlanırlarsa, biz buna çox dəhşətli bir fakt kimi baxırdıq və fikirləşirdik ki, ola bilməz, yəni Azərbaycanda belə ailə olsun ki, o deməli uşaqlar orada ailə üzvləri tərəfindən zorlansınlar. Amma bugün demək olar ki, hər gün belə bir informasiya var və bu da ailə zorakılığının bir nümunəsidir. Və yaxud da ki, erkən nigah məsələsi. Burada da ailə zorakılığının bir faktı var ki, qız uşaqlarını məcbur edirlər ki, ailə qursunlar və bu da qızların hüquqlarının pozulmasıdır. Yəni, bütün bu problemlər əgər biz ciddi bir araşdırsaq, biz görərik ki, neçə illərdir keçir, amma biz bir nəticə, hansısa bir müsbət bir nəticə əldə etməmişik. Biz daha çox deməli, statistikanın artırılmasına gəlib gətirir deməli, hüquq pozuntuları. Adətən il ərzində biz baxmışıq 800-900 qadın
bizə müraciət edir sırf ailə zorakılığına görə və onların arasında elə qadınlar var ki, həqiqətən dəhşətli bir işgəncələrə məruz qalırlar və onların arasında elə qadınlar var ki, bir neçə dəfə addım atıblar ki, intihar etməkdən ötürü. Ki, çünki çıxış yolu görmürlər və valideynlər tərəfindən, yaxın qohumların tərəfindən dəstək görmürlər və adətən onlar tərəfindən eşidilə belə sözlər ki, ailə qurmuşsansa, oradan ancaq meydin çıxar və insan da, qadın da fikirləşir ki, elə intihar edim və meydim oradan çıxsın. Yəni, bugün daha çox biz çalışmalıyıq ki, bizdə elə bir dövlət qurumları olsun ki, həqiqətən də bu qurumlar qadınlara təhlükəsizliyini təmin edə bilsinlər. Aydındır. Bir sualım var, bu Milli Məclisdə müzakirə olunurdu fahişəliyin leqallaşdırılmasından bağlı. Yəni, sizcə bu qadınların bu işə təhrik edilməsinə səbəb olmayacaqmı? Yəni, hal-hazırda və insan alverinin də çoxalmasına gətirib çıxarmayacaqmı? Ümumiyyətlə, çox maraqlıdır ki, fahişəliyin leqallaşması daha çox kişilər dəstəkləyirlər. Baxmayaraq ki, bu artıq beynəlxalq bir praktikada qəbul olunmuş bir məsələdir ki, fahişəlik bu qadın diskriminasiyasının törədilmiş bir addımdır. Yəni, hər bir qadın istəyər ki, yaxşı təhsil alsın, hər bir qadın istəyər ki, yaxşı işi olsun, pul qazansın, ailəsi olsun və ya karyerasını qursun. Yəni, müxtəlif hansısa bir addımlar atsın, amma sırf belə deyək ki, müsbət bir nailiyyətlər əldə edə bilsinlər. Amma əgər qadın zorakılığa məruz qalırsa, məsələn, ailə zorakılığın qurbanıdırsa, ola bilsin ki, cinsi zorakılığın qurbanıdırsa və yaxud da ki, məcbur edilirsə, məsələn, bu fahişəliyi ilə məşğul olmağa, yəni hansısa bir diskriminasiya, hansısa bir hüquq pozuntusu gəlib gətirir ki, qadın bu addımı atır və gedir fahişəliyi ilə məşğul olur. Məsələn, mənim üçün hər dəfə bir nümunə var və onu mən yəqin ki, heç vaxt yadımdan çıxartmayacağım ki, Azərbaycanın bir bölgəsində, bir kənddə bir qadın fahişəliyi ilə məşğul olurdu, yəni gedirdi ayrı bir rayonda, fahişəliyi ilə məşğul olub, pul qazanırdı, evə gətirirdi. Həyat yoldaşı müharibə vaxtında, deməli, Qarabağ müharibəsində şəhid olmuşdu, iki dənə uşağı var idi və onları dolandırmaq lazımdı, heç olmasa bir parça çörək gətirmək üçün. Deməli, kəndin axsaqqalları yığılmışdılar və o qadın yanına gəlmişdilər ki, sən bizim kəndimizi bir yabır eləyirsən, ya burdan çıx get, ya bu işlə artıq məşğul olma və qadın bu iki uşağı gətirdi, çıxartdı küçəyə və dedi ki, heç nə demirəm. Heç olmasa hərəviz bir çörək, bir bu uşağın geyimini gətirin, heç olmasa bu məktəbə gedə bilsin. Mən bu işlə məşğul olmayacağım və kəndin axsaqqalları üzlərini çevirib çıxıb gediblər. Və qadın da məcbur olub bu fahişəliklə yenidən məşğul olsun. Bax, burada hansı hüquq pozuntusu var? Birinci, işlə təmin edilmə məsələsi. Əgər bu qadının işi olsaydı və yaxşı bir əmək haqqı alsaydı, inanmıram ki, bu addımı atsın. Yəni, kökündə, fahişəliyin kökündə mütləq qadın hüquqları var, mütləq qadın diskriminasiyası var və əgər bu iş belə deyək, kökündə, fundamenti, belə deyək ki, göz yaşları varsa, bunu leqallaşdırmağa nə dərəcədə düzgündür? Bu bir məsələ və bu fahişəliyin leqallaşmasına çalışmamalıyıq. Qadın hüquqlarının müdafiəsi, qadın sosial hüquqlarının bərpa edilməsi, iş yerlərinin açılması, əmək haqqının yaxşı olması, bax buna biz çalışmalıyıq. O birisi tərəfdən əgər fahişəliyi leqallaşırsa, deməli istər-istəməz, artıq ölkə çevrilir seks turizmi ölkəsinə və bu da gəlib gətirir həqiqətən də həm fahişəliyin artırılmasına, həm insan alverin qurbanının artırılmasına. Məsələn, çox vaxt danışırlar Hollandiyadan ki, orada fahişəli leqallaşıb. Amma artıq bugün bu ölkənin qeyri-hökumət təşkilatları, müxtəlif aktivistləri, feministləri və s. onlar özləri deyirlər ki, bu leqallaşma bizə böyük problemlər gəlib gətirdi. Ciddi bir problemlər gəldi gətirdi və bu qadın hüquqlarının pozulmasına daha da dərinləşdirdi. Yəni, fahişəliyin leqallaşması problemin həll edilməsi deyil, daha da əlavə problemlərin gəlib gətirilməsi deməkdir. Aydındır.
Bəs qadınların bu idarəetmədə iştirak səviyyəsinin aşağı, yəni düşünürəm ki, mən düşünürəm ki, aşağıdır. Yəni siz necə qiymətləndirirsiniz? Bu iştirak səviyyəsi necədir? Va məsəl üçün növbəti bu il prezident seçkilərində heç bir qadın namizəd yoxdur. Gələn il bələdiyyə, ondan sonrakı il parlament. Yəni necə düşünürsünüz? Bunun səbəbi nədir? Və bu səviyyə regionlarda mı azdır, yoxsa şəhərdə elə şəhərimizdə də azdırmı? Bu qadınların belə deyək, ictimai həyatda iştirakı və aktiv ümumiyyətlə olması bu beynəlxalq təşkilatları da çox narahat edir və məsələn müxtəlif proqramlar çərçivəsində çalışırlar ki, ölkədə situasiyanı dəyişdirsinlər. Məsələn, müxtəlif treyninglər olur, müxtəlif seminarlar və s. ki, qadınlara öyrədirlər ki, nə cür namizədliyini verə bilərlər, ümumiyyətlə seçki nə deməkdir, ümumiyyətlə məsələn, liderlik artırılması qadınların arasında. Yəni, qeyri-hökumət təşkilatların və beynəlxalq təşkilatların arasında bu çox bir dəstəklənən bir kampaniyadır. Amma çox təəssüf ki, yəni cəmiyyətdə sistem bir sistemdir ki, daha çox patriarxal bir sistemdir və qadınların irəli getməsi biraz çətindir. Burada həm məsələn maliyyə tərəfdən, əgər qadın hansısa bir seçkidə iştirak etmək istəyirsə, pullar daha çox kişilərimizin əlindədir, daha çox onlara yönəlib, nəinki qadınlarda. O birisi tərəfdən, belə deyək, əgər qadın ailədə azad deyilsə, deməli istər-istəməz cəmiyyətdə də azad ola bilməzlər. İlk növbədə biz gərək ailələr arasında belə bir bu hava yaratmalıyıq ki, qadına şərait, imkan, dəstək yaratsınlar ki, qadın məsələn deputatlığa və yaxud da ki, hansı bir ayrı bir aktiv bir həyatda özünü görsün. O birisi tərəfdən də nə qədər ki qadının rolu və statusu ölkədə aşağı olsa, nə qədər hüquqları pozulsa, istər istəməz qadınlar özləri də istəməzlər ki, yəni artıq maraq olmayacaq ki, aktiv bir həyat sürsünlər və məsələn deputatlığa məsələn namizədliyini versinlər və yaxud ki prezidentliyə namizədliyini versinlər. Çünki başa düşürlər ki, belə deyək ki, bu cəmiyyətdə də bu dəstəyi görməyəcəklər və daha da böyük bir problemlərlə qarşılaşacaqlar. Adi bir, bəlkə ola bilsin ki, xırda bir nümunə göstərəcəm. Əgər qadın karyeranı qura bilirsə, əgər qadın özünü cəmiyyətdə dəstəkləyə bilirsə, istər-istəməz cəmiyyətdə artıq bu qadına qarşı mənəvi zorakılıq da olur və yaxud da ki, cinsi qısnama da olur, müxtəlif təkliflər də olur və qadın da ona görə də hər dəfə çalışır ki, cəmiyyətdə özünü çox da belə gözə çarpmasın ki, sabahlarım problem olmasın. Yəni, üzr istəyirəm, sözünüzdən belə çıxıb ki, yəni, yenə də qadınların idarə etmədə iştirak etməməsinin əsas səbəbi kişilərdir. Mütləq. Həm mənəvi qısnama, həm seksual qısnama, yəni hər birinin arxasında kişilər dayanır. Belə çıxır ki, əgər kişilər öz həyat yoldaşlarının və yaxud da bacı və yaxud da analarının əgər istəmirlərsə bu idarəetmədə iştirak eləsinlər, onda bu zaman alınmayacaq və bu problem də heç vaxt həll olunmayacaq. O zaman maariflənməni kişilər üzərində aparmaq lazımdır? Çünki əsas hədəf qrupu onlardır. Çünki onlar istəmirlərsə alınmır. Deməli, təşkilatlar maarifləndirmənin bu istiqamətdə aparmalıdır. Sizin təşkilat necə? Hər hansı bir maarifləndirmə aparır bu istiqamətdə? Bizdə iki yerə biz bölmüşük də bu kişilərlə işləmək məsələsində. Birinci, bu fokus qrupumuz xidmətlərin görsədilməsindədir. Əgər, məsələn, hüquqi yardımdırsa, yaxud da psixoloji yardıma görə qadın müraciət edibsə bizə, biz mütləq, yəni bir tərəfdən işləmirik. Çünki ailədirsə, deməli, kişilərlə də işləməliyik, qadınlarla da. Yəni, xidmət görsədərkən, yardım görsədərkən mütləq kişiləri cəlb edirik bu işə. Və seminarlarda mütləq bizim şərtimiz olur ki, gender bərabərliyi seminar vaxtı olmalıdır. Yəni, əgər 50% qadındırsa, 50% kişi də olmalıdır. Çünki onda daha yaxşı bir-birini eşidirlər və daha maraqlı belə deyək, o seminarlar olur və daha yaxşı nəticə əldə etmək mümkün olur. Və əsas da indi bugün biz elə çalışmalıyıq ki, seçkilərimiz demokratik olsun. Çünki əgər parlamentdə həm, məsələn, yəqin ki, birinci bir addım bu, həm də kvota məsələsi olmalıdır ki,
30% qadınlarımız orada təşkil etməlidir və demokratik seçki olmalıdır ki, orada həqiqətən də formal xarakterli bir qadınlar yox, aktiv qadınlar olmalıdır. Ölkədə nəsə bir dəyişiklik etmək istəyən xanımlar olmalıdır. Çünki bəzən bir nümunə yenə də Gürcüstanda müharibədən sonra humanitar yardım gətirmişlər ölkəyə. Qaçqınlar üçün. Yəni, siyahı hazırlanmışdı və hər bir nə lazımdırsa o humanitar yardımda var idi və qaçqınlar üçün deməli köməkli üçün. Və qaçqınların arasında narazıcılıq oldu ki, çox sayda orada qadınlar var idi, xanımlar var idi və müxtəlif gigiyenik vasitələr lazım idi xanımlara. Və sonra gördülər ki, bu humanitar yardımı kişilər tərtib etmişdilər. Amma onların arasında bu komissiyanın, belə deyək, bu qrupun arasında qadınlar olsaydı, yəqin ki, artıq bu siyahını hazırlayarkən qadınları düşünərdi. Çünki qadınlar daha çox bilirlər ki, hansı onların ehtiyacları var, nəyə mütləq deməli, hansısa bir köməklik lazım olacaq və s. Bax, bu ölkədə də elədir. Əgər qadınlarımız yox, kişilərimiz bizim yerimizə hansısa bir proqramlarda, hansısa bir qanunvericilik bazalarında, müzakirələrdə ancaq kişilər iştirak edirlər. Onlar bilə bilməzlər ki, bizim ehtiyacımız nəyə var və biz nə istəyirik bugün ölkədə. Ona görə də mütləq, əgər biz özümüzün həyatımızı dəyişmək istəyiriksə və istəmirik ki, hüquqlarımız pozulsun, mütləq lazımdır ki, qərar qəbul etmədə qadınların sayı artsın və həqiqətən aktiv bir qadınlar orada olsun. Ümid edək buna. Ümid edək. Sizin ailənizə yəni təzyiqlər olur. Yəni oğlunuz bildiyim qədər hədələnib, yəni ona şantaj ediblər. Bu məsələ ilə bağlı yenə təhdidlər davam edirmi ailənizə qarşı və yaxud da hansı bir quruma, yəni siz bildirmişsiniz ki, quruma şikayət etmək mənasız hesab edirsiniz, yəni düşünürsünüz ki, onsuz da araşdırılmayacaq. Bəs özünüz necə, hər hansı bir tədbirlər gördünüzmü? Biraz düzgün deyil orada ki, yəni araşdırmayacaqlar və inanmıram. Burada biraz ayrı bir məsələ idi. 2012-ci ildə noyabr ayında özümə təzyiqlər olmuşdu və orada həm psixoloji, həm fiziki bir zorakılıq var idi. Və mən ərizə ilə müraciət eləmişdim Daxili İşlər Nazirliyinə və nazirin müavini Vilayət Eyvazovdan da Vilayət Vilayət Eyvazovla da görüşmüşdüm və mənə söz vermişdi ki, bu məsələ araşdırılacaq və heç bir problemlə mən qarşılaşmayacağım və fotorobot da deməli, hazır olmuşdu. Yəni, bütün mən özümdə həqiqətən görürdüm ki, araşdırma işi gedirdi. Amma sonra mənə iki məktub gəldi Daxili İşlər Nazirliyindən ki, bu iş göndərilir Nizami Rayon Polis İdarəsinə. Sonra başladım bu işi axtarmağa ki, ümumiyyətlə, bu iş hardadır. Mən o işi indiyənə kimi tapa bilmirəm, ümumiyyətlə, hardadır. Nə Daxili İşlər Nazirliyində o iş var, nə də ki, Nizami Rayon Polis İdarəsində. Bu yaxınlarda Nizami Polis İdarəsində mənə çağırmışlar oğlumla əlaqədar ki, bu işi araşdırsınlar. Mən dedim ki, mən etiraz edirəm bu formada araşdırmağa. Əgər mən hesab edirəm ki, bu mənə qarşı təzyiq, oğluma qarşı təzyiq, bu bir işdir. Və ona görə tələb elədim ki, bu yenidən mənim işimdə qaldırılsın, axtarılsın, tapılsın və paralel olaraq bu oğlumun işi də bu iş çərçivəsində deməli, araşdırılmalıdır. Çünki əgər ayrı-ayrı olsa, maksimum məndə belə bir narahatçılıq var ki, hansısa bir insanı gətirəcəklər, deyəcəklər, bax, bu olub, oxşar insan fotorobotda var və sonra da məhkəməyə gedəcək bu iş və maksimum orada 200 man cərimə olub, bununla da bitəcək. Amma bu ilk iş həm oğlumun, həm özümün işi birgə olsa, onda bəlkə ola bilsin ki, yəni hansısa bir ayrı bir maddə ilə daha ağırlaşdırıcı maddə ilə açılsın və həqiqətən hansı bir nəticə əldə edim. Beynəlxalq təşkilatlarla da görüşmüşdüm, söz vermişdilər ki, səfərliklərlə də onlar mənə dəstək oldular və dedilər ki, Daxili İşlər Nazirliyinə və müxtəlif dövlət strukturları ilə görüşəcəklər və öz narahatçılığını da bildirəcəklər və xahiş edəcəklər ki, təhlükəsizliyimi təmin edilsin. Hələ ki, şükürlər, sakitçilikdir. Bəzi müxtəlif, məsələn, indi məlumatlar mənə gəlib çatırdı.
ki, güya ki mən istəyirəm ki, ölkədən çıxım gedim və yaxud da ki, oğlumu ölkədən çıxardım. Düzdür, narahatçılığım əvvəlcə var idi və istəyirdim ki, xaricdə təhsil məsələsində, yəni xaricə göndərim, təhsil alsın və bir müddət sonra qayıtsın ölkəyə. Burada həm təhsil məsələsi həll olunardı, həm də ki, fikirləşdim ki, bir müddət heç olmasa ölkədən çıxıb mən rahat burada işimi görə bilərdim. Çünki əgər ailə təhlükəsizlikdədirsə, istər istəməz bu bizdə təsir olunur bizim işimizə. Daha effektiv onda işləyərik. Amma sonra başa fikirləşdim ki, yəni nəyə görə mən bu addımı atmalıyam? Nəyə görə mən istəyirəm oğlum yanımda olsun, istəyirəm ölkədən çıxartmağa ümumiyyətlə fikrim də yoxdur. Yəni buradayam, heç yerə getmirəm və ümid edirəm ki, təhlükəsizliyimiz təmin olunacaq.